Hər kəsə salam, kanalıma xoş gəldiniz. Bu videoda mən dadlı və asan hazırlanan şirniyyat reseptini sizlərlə paylaşacağım. İndi isə hazırlanma qaydasına keçək. Əvvəlcə 350 qram kakaolu peçenyanı xırda parçalara bölürəm. Stəkanın arxa hissəsi ilə bu şəkildə əzirəm. İki ədəd qabığı soyulmuş bananı çəngəllə püre halına salıram. Daha sonra bananı və 50 ml bişirilmiş südü əlavə edib yoğururam. Xəmir halına gətirdikdən sonra yumru formaya salıb üzərini ağ şokolad qırıntıları ilə bəzəyirəm. Soyuducuda 2 saat saxlayıram. İzlədiyiniz üçün təşəkkür edirəm. Videonu bəyənib paylaşaraq və abunə olaraq kanala dəstək ola bilərsiniz.